Biri vardı, biri yoktu. Yox, ay uşaqlar, ikisi də vardı. Bu dünyada əkiz bacılar vardı. Onlardan birinin adı Sehri, o birinin isə adı Mehri idi. Onlar Ucqar Dağ kəndində yaşayırdılar. Sehri qoçaq, Mehri isə təmbəl idi. Sehri odun daşıyar, sobanı qalayar, səhər yeməyi hazırlayardı. Sonra təmbəl Mehrini yuxudan oyatmağa çalışardı ki, səhər naharlarını etsinlər. Lakin təmbəl Mehrini oyatmaq asan deyildi. Oyanmaq istəmirdi ki, istəmirdi. Belə vaxtlarda Sehri onun üçün oxuyardı. Təmbələ bax təmbələ, yatır yatır hey yatır. Yuxusunda görür ki, muncuq alır zər satır. Mehrinin bu mahnıdan xoşu gəlməz. Bacısına hər dəfə qadağa qoyardı. Daha bu mahnını oxumasın. Və bir səhər Sehri nə qədər çalışsa da, təmbəl Mehrini yuxudan oyada bilmədi. Gözlədi ki, bacısı yuxudan oyansın. Sehri darıxdı, su qabını götürüb çaya su gətirməyə getdi. Çaya çatanda musiqi səsi duydu. Diqqətlə qulaq astı. Düzdür, səhv salmayıb, kim isə sanki hansısa sehirli mahnını çalırdı. Sehri ilk dəfə idi ki, belə gözəl mahnı eşidirdi. Və birdən suyun üzündə bir mücrünün üzdüyünü gördü. Mücrü ona sarı gəlirdi. Mücrü oxuyur və deyirdi. Qapağımı aç, qapağımı. Bax, o zaman görərsən. Mücrü Sehriyə çatdı. Sehri mücrünü suyun üzündən götürüb evə gətirdi. Təmbəl Mehri isə hələ də yatırdı. Sehri mücrünü yerə qoydu ki, bacısını oyatsın və mücrünü Mehriyə göstərsin. Elə bu zaman mücrü oxumağa başladı. Qapağımı aç, qapağımı. Bax, o zaman görərsən. Səs o qədər gözəl idi ki, təmbəl Mehri musiqi səsinə yuxudan oyandı. Mehri yorğan döşəyin içərisindən qalxmadan soruşdu. Bu nədir belə Sehri? Mücrü, hardan tapdın? Çaydan tapdın. Ay qız, o nə deyir elə? Deyir, Mehri durub mənim qapağımı açsın. Mehri təmbəlliyindən ayağa qalxmadı. Yanındakı çomağın köməkliyi ilə qapağı açmaq istədi. Mücrünün qapağını çomaq vurub qırdı. Sehri güldü. Mehri qorxudan yorğanı başına çəkdi. Sehri mücrüyə yaxınlaşdı. Mücrünü əzizləməyə başladı. Gözəl mücrü, ağıllı mücrü, açıl açıl, sehirli mücrü. Sən demə, mücrüyə elə bu sözlər lazım imiş ki, qapağı açılsın. Cingiltili zınqrov səsi gəldi. Mücrünün qapağı açılmağa başladı. Mücrünün qapağı açılan kimi qızıl bir mirvari düzümü Sehrinin boynuna dolandı. Bunu görən təmbəl Mehri zirək qızlar kimi qalxıb mücrünü qucaqladı. Bu mənim mücrümdür, deyib onun qapağını açdı ki, qızıl mirvari götürsün. Amma gördü ki, mücrü boşdur. Təmbəl Mehri mat-məhəttəl bacısının üzünə baxdı. Sehri mahnını yenidən oxudu. Gözəl mücrü, ağıllı mücrü, açıl açıl, sehirli mücrü. Mücrü açıldı və bir qızıl mirvari yenidən onun boynuna dolandı. Sehri mücrüdən soruşdu. Gözəl mücrü, ağıllı mücrü, sehirli mücrü. Bəs niyə Mehriyə mənim bacıma boyun bağı vermədin? Mücrü oxuya oxuya dilləndi. Təmbəlləri sevmirəm, sevmirəm, sevmirəm. Kim təmbəldi mən ona boyun bağı vermirəm? Qoy o mənə söz versin ki, daha təmbəllik etməyəcək. Bax, o zaman mən də ona qızıl mirvari hədiyə edəcəm. Və o gündən Mehri təmbəlliyin daşını atdı. Mücrü onlara qızıl mirvari hədiyə verib, yeni təmbəlləri axtarmaq üçün çaya sarı yollandı. Mücrümüz suya getdi, nağlımız burada bitdi. Biri vardı, biri yoxdu. Sindbad adlı bir oğlan vardı. Sindbada atasından çoxlu var dövlət qalmışdı. O, pulunu, qızılını istədiyi kimi xərcləyir, özü isə bir iş görmək istəmirdi. Bir gün Sindbad səyahətə çıxmaq, dünyanın möcüzələrini görmək qərarına gəlir. Bunun üçün çoxlu pul lazım idi. Amma onun pulu az qalmışdı. Sindbad atası kimi tacirlik edib varlanmağı qərara aldı. Bütün pullarını verib çoxlu mal alır ki, başqa ölkələrdə satsın.
malları bir gəmiyə yüklətdirib səyahətə çıxır. Başqa tacirlər də ona qoşulurlar. Tacirlərin işi yaxşı gedirdi. Onlar bir ölkədə işlərini qurtarandan sonra dayanmadan başqa ölkəyə gedirdilər. Səyahətçilər dənizlə çox uzun bir yol gedib yorulmuşdular. Onlar həsrətlə quruya çatmağı gözləyirdilər. Birdən kapitan sevinclə qışqırdı. Torpaq, mən torpaq görürəm. Hansısa məmləkətə çatırıq. Tacirlər yaxınlaşanda gördülər ki, bura başqa məmləkət yox. Gözəl bir adadır. Adada hündür palma ağacları az qala bulutlara dəyirdi. Meyvə dolu ağaclar ağırlıqdan əyilmişdi. Bülbüllər oxuyur, cəh-cəh vururdular. Bəzəkli tovuz quşları baxanı heyran edirdi. Nəhəng, rəngli tısbağalar adada rahat-rahat gəzirdilər. Tacirlər adanı gəzəndən sonra qərar verdilər ki, bir az burada qalıb dincəlsinlər. Kimisi yemək bişirdi, kimisi paltar yumaq üçün ocaq qaladı. Bəzisi meyvə yığmağa başladı, bəzisi isə başını atıb yatdı. Sindbəd dənizdə çimmək üçün suya tullandı. Bir az adadan aralanmışdı ki, ada silkələndi. Amma Sindbəd suda olduğundan bunu hiss eləmədi. Hamı qorxdu, elə bildilər zəlzələdir. Kapitan qışqırdı. Hamı gəmiyə, tez, bura ada deyil, biz nəhəng balığın üstündəyik. Bu nəhəng balıq yox, dəniz əjdahasıdır, deyə bir başqası qışqırdı. O indi hamımızı yeyəcək. Dəniz əjdahası dənizin dibinə gedir, məhv olduq, gəmiyə qalxın. Hamı qorxu içərisində gəmiyə qaçdı. Səsküydən xəbərsiz Sindbəd isə dənizdə üzür, sərinləyirdi. Birdən dəniz çalxalandı. Dalğa Sindbədi dənizin dibinə apardı. Sindbəd yaxşı üzdüyündən üzüb bir təhər suyun üzünə çıxa bildi. Amma çıxıb nə görsə yaxşıdır. Nə ada vardı, nə gəmi. Dəhşətə gəldi. Qorxusundan az qaldı boğulsun. Yaxşı ki, yaxında bir taxta var idi. Sindbəd taxtadan tutmaqla canını ölümdən qurtardı. Dalğalar onu gah gün doğan, gah da gün batan tərəfə apardı. Birdən Sindbəd baxdı ki, torpaq görünür. Ayağı da möhkəm bir şeyə dəydi. Sevincək sudan çıxdı. Bir xeyli gəzəndən sonra başa düşdü ki, bura adadır. Çıxış yolu axtarmağa başladı. Gördü ki, uzaqdan bir ağ dağ görünür. Dağa qalxmaq istəyəndə ayağı sürüşüb yıxıldı. Dağ elə parıldayırdı, adamın lap gözlərini qamaşdırırdı. Yadına gəmi kapitanının dedikləri düşdü. Uzaq bir ada var. Adada quyruq atlı, nəhəng bir quş yaşayır. Onun qorxusundan adaya bir quş belə yaxınlaşa bilmir. Bu quşun bir balası var, gündə bir fil yeyir. Ana quş gündə bir dəfə Hindistana uçur ki, balasına fil gətirsin. Sindbəd başa düşdü ki, bu quş elə kapitanın dediyi həmin nəhəng quşdur. O, xeyli fikirləşəndən sonra qərarı aldı. Burada qalsam, gec-tez öləcəyəm. Yaxşısı budur gizlənim, quş məni görməsin. Uçmağa duranda ayağından tutaram, məni də aparar. O, bir ağaca dırmaşdı. Birdən göyün üzü tutuldu, hava qaraldı. Sən demə, quş qanat çalanda qanatları günəşi elə tutub ki, hər yerə qaranlıq çöküb. Işıqlananda Sindbəd gördü qarşısında əjdahaya oxşar bir ilan var. Qorxudan az qaldı Sindbədin bağrı çatlasın. Başa düşdü ki, özünü ağacdan aşağı tullasa, ya şikəst olacaq, ya da öləcək. Bilmədi neyləsin. Bacardığı qədər ağacın yuxarısına çıxmağa başladı. İlan əjdaha isə ağzından od püskürə-püskürə Sindbadın arxasınca ağaca dırmaşırdı. İlan az qalmışdı ki, Sindbada çatsın. Nəhəng quş havaya qalxdı. Sindbad gücünü topladı, tullanıb düz quşun ayağından yapışdı. Əjdaha ilan fısıldaya-fısıldaya şikarının arxasınca baxa-baxa qaldı. Sindbad canını qorxulu əjdaha ilandan beləcə qurtardı.